İngilis mühəndis William Lindley'nin 1900-cü illərin əvvəlində hazırladığı layihə əsasında yaradılan Ceyranbatan su anbarı bu gün paytaxtın bir hissəsini və Abşeron yarımadasını içməli su ilə təmin edir. 1957-ci ildən hövzənin su ilə doldurulmasından sonra ərazidə qurulan 3 kompleks vasitəsilə su təmizlənərək əhaliyə ötürülüb. Hazırda həmin komplekslərin yalnız ikisi fəaliyyət göstərir və təxminən 500 min əhalini içməli su ilə təmin edir. Fəaliyyəti dayandırılmış qurğu isə müasir komplekslə əvəzlənib. Ceyranbatan ultra süzgəcli su təmizləyici qurğular kompleksinin hazırlanmasına 300 milyon manata yaxın pul xərclənib. 3 ilə yaxındır ki, bu kompleks suyu müxtəlif sistemlərdən keçirərək təmizləyir və bugün paytaxtda 1 milyondan çox insanı içməli və təmiz su ilə təmin edilir. Bura paytaxtın müxtəlif əraziləri daxildir. Elə bu sxemdə də görürsünüz ki, Ceyranbatan su anbarından su hansı qayda ilə paytaxt Bakıda müxtəlif ərazilərə paylanılır. Ola bilsin ki, kompleks böyük bir ərazini əhatə edir, amma bütün bu qurğuları işlətmək bir o qədər də çətin deyil. Ola bilsin ki, nəzarət eləmək çətindir. Hər halda bunu xanımdan soruşacaq. Hər vaxtınız xeyir. Salam. Siz hazırda hansı prosesi həyata keçirdirsiniz? Hal-hazırda biz SCADA sisteminin otağında oturmuşuq. Burada bura məlumatların toplandığı mərkəzdir. Həmçinin su qəbul edicidən tutmuş, təmiz su anbarına qədər olan hissəsindəki proseslərə, həmçinin suyun keyfiyyət parametrlərinə nəzarət edilir. Xanım, sözünüzü kəsirəm. Bax, məsələn, bu nədir? Bu hissəni mənə izah edin. Bura təmiz su anbarıdır. Bu gördüyünüz hissələr sahədəki cərgələrdir. Cərgələrdə istehsal olunan təmiz su həmin anbarda toplanır və anbardan nasos stansiyasına daxil olur. Ultra süzgəcli su təmizləyici qurğular kompleksinə Ceyranbatan anbarından su 2 mərhələdən keçərək daxil olur. Əvvəlcə ehtiyat anbara yığılır, daha sonra borular vasitəsilə mexaniki təmizləmə anbarına ötürülür. Bu anbarın əsas vəzifələrindən biri qəbul edilən suyu müxtəlif yad cisimlərdən təmizləməkdir. Təmizləndikdən sonra su xam anbarına göndərilir. Deməli, xam su anbara daxil olduqdan sonra məhz bu xam su xətti vasitəsilə gəlir və ultra süzgəcli su təmizləyici modullara ötürülür. Və bu su təmizləyici modullarda su təmizləndikdən sonra təmiz su xətti ilə elə təmiz su anbarına da göndərilir su. Amma burada bir xırda detal var, hansı ki çox böyük bir funksiyanı yerinə yetirir. Bax, bu ultra süzgəcli modulun içərisindən bu cür 3000-ə yaxın deməli, xüsusi lift yerləşir ki, məhz bu liftdən həmin o su ötürülür təmiz su xəttinə. Bu cür liflərin istismar müddəti isə 10 ildir. Oruç müəllim, bax, gün ərzində nə qədər su emal edilir bu kompleksdə? Gün ərzində 520-570 min kub su emal olunur. Bax, mənə maraqlı olan məsələlərdən biri də odur ki, bu cür incə bir liftdir və bunun içərisindən keçir su. Yəni, su bunun içərisindən keçəndə bəs keyfiyyətini öldürmürmü? Əksinə, keyfiyyəti olduğu qayda ilə qalır. Hansı ki, bakteriya viruslar var, onlar 30 nanonun üstündə olur. Onların hamısı bunun çölündə yapışaraq qalır. Aha. Və o yapışıb qalmış bakteriya viruslar, çirkləndirici maddələr hər bir saatdan bir yuyularaq atılır. Bəs bu liflər, deyirsiniz ki, mikrobu yığır, bakteriyaları yığır özünə. Bəs liflərin özünün təmizlənmə prosesi neçə müddətdən bir aparılır? Yəni, təbii ki, bu lif əgər o sulu filtrdən keçirirsə, bu lifin özü də çirklənir. Düzdürmü? Və o geri yumar. Çöldən içəri doğru süzülür. Yuma prosesi içərdən çölə verir. Aha. İçərdən çölə verdiyinə görə, özü özünün tərkibində nələr ki, bulanlıq hissələr yaranıb, hamısını çıxardı. Belə bir şey burada qalmır ki, deyəsən ki, o qaldı. Bəs bu proses neçə saniyədən, neçə dəqiqədən, neçə saatdan? Bu 60 dəqiqədən bir aparılır. Bir süzgəc 60 dəqiqə suyu süzür, emal eləyir. 60 dəqiqədən sonra 2-3 dəqiqə öz-özünü yuyub təmizləyir, ehtiyatda dayanır. Bəs bunun üçün nə qədər su sərf olunur? Ona sərf olunan su belə adi formada desək,
öz emal elədiyi suyun 24 saatda emal elədiyi suyun cəmi yarım saatda emal elədiyini o gün ərzində özünə sərf edir. Bütün bax burada hazırda kompleksdə nə qədər su təmizləyici modul var? Hal-hazırda burada layihə ilə 7040 layihələndirilib ki, gələcəyində də suyun miqdarını artırmaq məsələsi olsa, əlavə modullar quraşdırılaraq miqdar artırılsın. Yəni məs hazırdır. Bu yer məs əlavə modullar. Gələcəkdə qurmaq üçün. Hal-hazırda 5280 ədəd bu tip ultrasüzgəc modullarından istifadə edir. Bütün hamısı da işlə vəziyyətdədir. Hamısı işçi vəziyyətindədir. Suyun təmizlənməsində kimyəvi maddələrdən istifadə edilmir. Məhz bu hissədə, deməli, təmizlənən suyun tərkibi və ümumiyyətlə onun müxtəlif parametrlərdə yoxlanılması prosesi həyata keçirilir. Elə hazırda da xanımlar həmin bu işi görürlər. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Hazırda hansı proses gedir? Bax, biz bu dəqiqə hazırda suyun pH-ini yoxlayırıq. Laborant suyun pH-ini yoxlayır. pH, yəni? pH, yəni suyun əsas hidrogen göstəricisidir. Bəs yaxşı, neçə gün ərzində, neçə dəfə bu yoxlama prosesi həyata keçirilir? Bu, biz 19 parametri üzrə analiz edirik. Biz suyun keyfiyyətini nəzarət şöbəsidir. Laboratoriyada suyun keyfiyyətini nəzarət şöbəsidir bura. Biz gündə deməli, hər saat suda qalıq xlor miqdarını yoxlayırıq və hər saat suyun bulandığını yoxlayırıq. Qalan parametrilər isə gün ərzində bir dəfə olur. Bir dəfə yoxlayırsınız parametrləri. Bir dəfə parametrləri. Bəs 19 parametr nədir? 19 parametr mən sizə deyim də, suda qalıq xlorun miqdarı, bulanlığı, pH-ı, elektrik keçiciliyi, TDS-i, permanganat indeksi. Kompleks 24 saat ərzində 570 min kubmetr su emal edir. Mənim arxada gördüyünüz bu göl qum yataq gölü adlanır və bu gölün funksiyası nədən ibarətdir? Az əvvəl dedik ki, Ceyranbatan su anbarından su daxil olur kompleksə, müəyyən mərhələlərdən keçir, təmizlənir və yerdə qalan o çirkli su ki var. Bax, o su məhz müəyyən o yeraltı borular ki var, o borular vasitəsilə bu yatağa axıdılır. Qeyd edək ki, Quba, Mingəçevir və Xanbulanda da eyni mexanizmlə çalışan kompleks fəaliyyət göstərir.